Azərbaycan-Rusiya sərhəddində yerləşən Samur gömrük postunda Rusiya Federasiyasına hərəkət edən yük avtomobillərinin uzun növbəsi yaranıb. Kanal 13 APA-ya istinadən xəbər verir ki, gömrük keçid məntəqəsində mindən çox maşın qarşı tərəfə keçmək üçün növbə gözləyir. Bildirilib ki, sıxlığın yaranmasına səbəb tranzit və mövsümlə əlaqədar Azərbaycandan Rusiyaya yük daşıyan nəqliyyat vasitələrinin sayının artmasıdır. Qeyd olunub ki, Samur gömrük postunun ixrac nəzarət xətti vasitəsilə gündəlik 250-yə qədər yük nəqliyyat vasitəsinin keçidi təmin edilir. Azərbaycan tərəfdən bu sayı artırmaq mümkündür. İki gündür Rusiya tərəfi də ölkəyə keçən maşınların sayını artırıb. Bu gedişlə davam edərsə, 3-4 gün ərzində sıxlıq aradan qaldırılacaq deyə gömrük postundan əlavə ediblər.